Sürücü, şöbəyə sür, cəld ol. Baş üstə rəis, sürürəm. Getdiyə getdik. Ama qaqa, çatdıra bilmədim. Ala, onlar çoxdandan çıxdılar, getdilər, yəni özüm mənim. Ala, maşına nəsə oldu, çıxdım, kapotun zadını açdım. Deyəsən, şılan çıxmışsın, ağarmışdır, ala, remen atmışsın. Bir tane şəkildə düzəltdim, özünə gəldi, ala, motor özünə gəldi, özüm mənim. Ala, şu gəncliyə, özüm mənim, gəncliyə. Mən bir dəqiqə girsəm, ora məni tutacaqlar. Bəlkə də axtarırlar, ala, məni. Maşın təcili variantda atıb qaçmalıyam, ala, mən yoxsa başqa yolu yoxdur. Güya nəsə eləyəcəkdi, alındıram mədə yaxına qədər də. Gözü görün, bir dənə yaxın yerdə maşını atım, qaçım, tez ol, tez ol. Qaqa, eləyə şəhərdə yanaq, heç olmasa mən avtobusla zadla gedim. Ola karta gənə bir dənə 1 manatdan 2 manatdan vururam. Ola özüm mənim. Bir dənə maşın vardı, onu da ənə verdim. Ola tez ol, tez ol qaqaşım. Yolun qırağında at gedir. Yolun qırağında at gedir. Hop, ehtiyat, ehtiyat da ol, ehtiyat da ol. Uf, bu neydi ola? Girdim özüm mənim. Açdı yana maşın. Saxla qaqa, saxla, saxla. Zibilini çıxartdıq ala maşın. Aç görüm ala qapısını. Tez ol, tez ol, tez ol. Burdan atdan getdiyin ola. Atdan getdiyin qaqa. Atdan hoppa. Sıyrıl aradan, sıyrıl. Bir dənə işi düzgün yerinə yetirənmədik ola özüm mənim. Ala şapkanı yaxşı tax görməsinlər. Ala bizi axtarırlar hər yerdə. Qaqaşım qaç getdiyin, qaç getdiyin bir yerlərdə bir dənə gizlənək. Bir az ara soyusun, gedib o ponşeni götürüb qaçırdacam mən. Qaqa maşını götür gəl arxamca. Cəld ol. Getdiyi başqa güvənilir bölgə tapmağa. Oldu qaqam, gəlirəm. Yəs bir dənə icazə verin mən keçim burdan. Sür, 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 sür. Necə olur ha bizim maşınımızı qaçırdılar. Qardaş, necə olur bizim bu boyda şöbəyə girib maşın qaçırdılar. Heç kim xəbəri yoxdur. Sür getdik. Ay, bir dənə işlədi ki, onu biz problemsiz şəkildə həll edə bilmirik. 100% bu lotuş həmidir ya. Bu lotuş həminin işidir. Bundan başqa bizə ilişib dolaşan yoxdur. Bir dənə odur ki, bizim başımızı oynatır. Mən o lotuş həmini tapım, başını oynatacağam. Mən 100% bilirəm, lotuş həmidir. O bizim arxamızda düşüb bizi güdür. Ondan əzlaf adam yoxdur. Onun başına mən oyun gətirim. Siz də baxın da. Mən 100% ondan şübhələnirəm. Başqa bizim yəni düşmənimiz yoxdur burada. Balıqçı belə yəni bizə yaxın durmur da. Yəni o dərəcə balıqçı bizə ümumiyyətlə lotuş həmi içəridə olanda İndiyə qədər bir dənə bizim işimizə mane olmayıb. Özü bilir ki, bizim işimizə mane olsa onun başını oynatarıq biz. Ola qaqa, ona sən çıxdın bura özüm mənim. Polis morus tökülüşdü, yalan yolu bağladılar, tərtəmiz. Nəfis vurmuşam ona maşının qabağını, yalan cırıq-cırıq olub özüm mənim cəmaatın maşını. Allah bilsin hansısa kasıbın maşını idi, yalan. Amma inanmıram ki, kasıbın maşını olsun, amma normal ne maşını idi qaqaşım. 100% kimdirsə proyekt üçün yığmışdı bunu. Körpünün bir qismi bağlanıb. Burdan bütün maşınları yığışdırın. Heç bir maşın daxil olmasın. Maşının nömrəsi 05DB985 olmalıdır. Qabaq buferi yolla düşüb. Yolu bağlamışıq. Rəis siz durun orada. Dərhal bir dənə maşın çağırın, bunu aparsın. Hansı maşındır belə? Cırıq-cırıq olub qabağı. Siz nə adam çıxdı bunun? İçində xəsarət alan falan var? Rəis heç kim yoxdur. İçərisinə baxdım, bomboşdur. Kimsə atıb qaçıb. Mobesa kameralarından baxarıq amma. Burada bilmirəm bizim mobesa kameralarımız çəkir, çəkmir. Maşının qabağı cırıq-cırıq olub. Deməli maşın Volkswagen disklərindəndir. Qəşəng yəni Passat qaz falan da var. 05DB985 AMG YRL5-dir. Bütün şöbələrə xəbər ötürün görə kimin maşındır bu. Qoyub yolda çıxıb gedib. Heç olmasa qardaş bunun yiyəsi xəbər eləsin ki maşını qəza eləmişəm. Atıb qaçıb maşını. Nəsə bu işdə iş var, yəqin çıxar ortalığa. Dərhal çağıran maşını götürsünlər, yolu çox bağlamayaq. Probka yaranacaq. Gəlirəm rəis, gəlirəm, narahat olmayın, çatmışam. Yolu açın, yolu açın. Cəmaat maşının yolun ortasında qoyub gedirək kişi. Biz də burada 5-10 manat çörək pulu qazanırıq. Arxa-arxaya verim də, çünki qabaq-qabağa oradan keçsəm döndərə bilməyəcəm. Rəis bir dənə ya da ehtiyac yoxdacam. Bəli arxa-arxaya getdik. Yavaş-yavaş. Qəşəng professional sürücü olub gedmişəm ha dostlar. Gördünüz necə çıxartdım oradan? Canavar cəll ol biraz, cəll ol. Maşını ataq bunun üstünə çıxardaq burdan. Kələ, avariya olub. Y55 yazısı ilə dörd gözlü. Get dərhal o maşına bax gör bizim maşındır o. Dərhal cəll ol biraz. Baş üstə rəis gedirəm. Yolumuz üstüdür. Ay qardaş bizim maşın olmasın ha, bizim maşınımız olmasın. Sən öl yoxsa deyəsən rəis bizi çox pis danlayacaq. Cəll ol, cəll ol, cəll ol. Nətər yəni, bizim maşını kim qaçırda bilər qardaş? Niyə də, niyə bizim maşında, niyə bizim maşın? Özü oğurluq maşını idi ya, kimsə götürüb maşını aparıb qəza elətdirib atıb yolun ortasında qaçıb gedib. Mənim fikrimcə bu 100% lotuş həmidir. Lotuş həmi mən səni tutum, süründürəcəm də konkret. Hansı tərəfdədir bu, hansı tərəfdədir qardaş bu? Körpü deyəsən yolun qırağındadır. Tez ol, tez ol, tez ol qaqam, tez ol, cəll ol biraz. Ehtiyatlı ol, ehtiyatlı ol. Bir dənə qəşəng, hop, düzgün dönənmədim. Şəhərin içinə çıxış burdandır. Bu yollarda bir dənə mən düzgün öyrənə bilmədim ya. Döndər, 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 döndər. Yəni çatmışam. Qəşəng, canavar, normalni döndər də, heç olmasa oradan. Riqlovka ilə keç. Şşt, rəis gəldim, çatdım. Bir dəqiqə indi maşının markasını öyrənim deyəcəm. Keç burdan, keç burdan, keç burdan, hop.
Dayan, kimsən sən? Görmürsən yol bağlıdır. Hara gedirsən? Hara soxursan özü protivə? Reis, tapşırıq gəlib, o maşına baxmalıyam. Deyəsən bizim maşınlardandır. Dayan burada. Şşt, reis, Mercedes 4 göz markalı avtomobildir. Yığılmadır. İcazə verək keçin içəri. Tamam, tamam. Daxil ol içəriyə. Ana qaqaşım, ana mənim 4 gözümə bax ana. Gəldim maşına baxmağa. 100% bu kənədir ana. Ona kənəyə baxı getdi maşına baxmağa. Ölsən canın da çıxsın bax. Maşını qoruya bilmədin axıra qədər. Mən sənin maşını qaçırtdım. İndi get başının belasına bax. Görsən rəis süründürəcək. Qaqaşım, rəis sənə bir şey neyəcək? Cınacaq da ağzını konkret. Cınacaq ağzını. Mənim maşınımı düzgün sür. Özə mənim maşınımı düzgün sür. Ana tutdum camaatın üstünə. Saxla görüm burada. Oydu, özüm mənim bizim maşındır ya bu. Volkswagen diskindən tanıyıram. Nömrəsini götürüb dəyişiblər. Y55 AMG. Rəis, bu bizim maşındır. Oğurlayıblar maşını. Amma kim oğurlayıb heç bir xəbərimiz yoxdur. Zəhmət olmasa bu oğrunu araşdırın. Görün bizim maşını kim qaçırdı. Bizdən xəbərsiz dörd gözü qaçırdıb qəza eləyiblər. Yaxında şöbəyə öz şikayətini bildirərsən. Baxaq görə kim qaçırdı bu maşını. Bu maşın kimin adına qeydiyyatdadır, hal-hazırda axtarılır. Nömrə saxta nömrəli deyəsən, əlavə üstünə taxıblar. Nömrəni saxtalaşdırıblar. Nömrə serikopiyadır, özü yəni kağızla cırıb vurublar bunun üstünə. Bu maşın başqasının adına çıxır. Maşının sənədlərini verin zəhmət olmasa. Rəis özləri həll eləyəcəklər. Siz maşını aparın ştrafına, özləri həll eləyəcəklər. Rəis, maşın bizim maşındır. Kimsə qaçırdı bunu. Mən Lotus Həmidən şübhələnirəm ki, bizim maşınımızı qaçırdıb aparıb vurub divara. Bizim uşaqların qabağına da çıxıb. Porsche-ni gətirən yerdə bizim uşaqların qabağına çıxıb. Deyəsən, eyni nömrədir, bəli, nömrələr təyin olunub. Bu kimdirsə, bizim başımıza konkret oyun açır. Lotus Həmi ola bilməz axı. Mən Lotus Həmini elə bir şəkildə başına oynatmışam ki, o bizə ilişə bilməz. Yəni inanmıram ki, Lotus Həmi olsun. Axtarın, araşdırın bütün şöbələrin diqqətinə. Bu Mercedes markalı avtomobili kim qaçırdıbsa, onu tapın, gətirin mənə. Sizə 2-cə gün vaxt verirəm. Gedə bilən rəislə görüşək, dərhal bu işin üstünə düşsünlər. Mən gülkün plan qurmuşdum, mənim başıma oynaşdılar. Gözlüyün, bunu qaçırdan adamı mən gör necə tapıram indi. Sən də apar məni çatdır da şöbəyə. Harda fırlanırsan sən də gizgizə? Sür apar məni şöbəyə, tez ol. Maşını qoyun onun üstünə, çıxardım burdan. Yolu çox bağlamayın, probka yaranır. Davay biz də öz ərazimizə, rəis bizi çağırır. Maşın oğruğu var, onu tapmaq lazımdır. Oldu rəis, gəlirəm. Qardaş, maşını trosun bağlayın, atın maşının üstünə. Ehtiyatlı ol. Bir damcı yüngül varı sağa apar. Hop, yaxşıdır. Üstünə çəkil vəziyyətdədir. Rəis, maşını götürdüm. Sür getdik. Aparıram ştrafnoya. Ana qaqaşım, maşını götürdülən apardılar. İndi bunların başını beynə oynaşdım, pis olmadı. Maşını əzdim. Ana dörd gözə hayfim gəldi yana. Özüm elim. Çenika dörd göz idi yana. Çenika ya, yəni. Mən indiyə qədər beynə maşını ləzzət eləməmişdim. Konkret mənə ləzzət elədi maşın. Amma qaqa bilmədim də yəni motor həqiqi çox gicirdi. Yana remenzat qırıldı. Bir tərəf sürüb gətirmişəm. Ana reski tonumuzlandı özüm elim. Tuta bilmədim. Getdi girdi divara. Özünüzü gördünüz qaqaşım. Hayf oldu yana bu dörd göz özüm elim. Hayf oldu. Şşt, reis, gətirirəm maşını. Ştrafını yaparam. Tamam. Reis, gətirdim, çatdırdım sizi. Daxil oluram qaraja. Maşını saxlayım içəridə. Düşə bilərsiniz reis. Sağ ol bala, sağ ol. Maşını sal içəriyə. Tamam reis, salıram. Patrol, gəl arxamca. İcra başçısı bizi çağırır. Cəld ol biraz. Bu nə hadisələrdə başımıza gəlir bizim? Bu nə hadisələrdə başımıza gəlir? Sür getdik. Bir dənə maşın qaçırdılıb. Görək kim qaçırdı bunu. Gedib indi birazdan araşdıracağıq. Tez ol, tez ol şöbəyə sürək. Şöbə hansı tərəfdə idi qaqa? Şöbə mənim yadımdan çıxır ha, həqiqə. Nə bilim hansı tərəfdə də bu. İndi gəl bir qapı-qapı gəz görəsən şöbə hansı tərəfdədir. Məncə bu sağ tərəfdə olmalıdır. Patrol, gəl çıx, tez ol, tez ol. Yubanma. Sal maşını içəriyə. Ehtiyatlı ol. Yaxşıdır. Sabahlı seyir icra başçısı, xoş gəlmisiniz. Biraz yüngülvari problem olub, qaza olub. Maşını oğurayıb qaza eliblər. Xəbəriniz var da yəqin ki sizin. Xəbərim var mənim, xəbərim var. Kim bizim başımıza oynatıbsa, onu dərhal tutub cəzasını verin. Bu Lotus Həmi hardadır, haralardadır? Xəbər var ondan. Rəis Lotus Həmi deməli öz maşını ilə avtoşluq eləyib, bizim rəislərin sözünə məhəl qoymayıb, dayanmayıb, gedib girib bir dənə tunellərin içinə və oradan sonra yoxa çıxıb. Lotus Həmidə xəbər yoxdur. Lotus Həmi gizlin hərəkət eləyir. Fikrimcə bu hərəkətlərin hamısı Lotus Həminin başından çıxır. Yəni mən elə fikirləşirəm ki, bunu ancaq eləsə Lotus Həmi eləyər. Bizim başımıza ancaq ondan başqa oynaça bilən yoxdur. Hətta ki, yəni belə deyim də sənə, bu balıqçıdan ümumiyyətlə xəbər yoxdur. Balıqçı öz işindən məşğuldur. Heç bizə ilişib dolaşmır. Bildiyim qədərilə bizə dəstək də durur. Amma bu Lotus Həmi nədirsə bizim arxamıza konkret düşüb də yəni. Mən onu harda görsəm basacam onun içəri. Qardaş, bilmirəm nə qarsız neynirsiz. O maşını kim qaçırdıbsa, dərhal tutub onun cəzasını verin. Bizim bu uşaqların arxası
ərazisə bir dənə dörd göz düşüb. Maşında şapka zad vardı, görməyiblər onu. Elə-elə ki problem yaranmasın. Bax, bizim işimiz açığa çıxsa bütün vəzifəmizdən olacaq. Başa düşdün məni? Yəni elə eləyin ki problem çıxmasın. Allah tuşəmidir, kimdir, bilmirəm. Nağarsız neynirsiz? Bütün şəxsiyyəti səfərbər eləyin, o lotu şəmini tapın. Əgər lotu şəmi deyilsə, onu kim qaçırdıbsa fərqi yoxdur. Onu tutun, gətirin mənə. Mən özüm onun cəzasını verəcəm. Başa düşdünüz məni? Bu işi dərhal həll eləyin. Bir də şikayət var. Gedirsiniz həminki o maşını oğranan şəxsin yanına, ondan bir dənə izahat falan alın. Görün oralarda kim olub, kimlər yazıb. Hər ehtimala qarşı bir nəzər gəzdirin. Patrol, sənə konum göndərdim. Dava gedirik ora. Mənim işimə gücümə baxın. Mən oturub kresloda əmr tapşırıq verməyə vəzinə çıxmışam özüm bir-bir qapı-qapı gəzirəm. Bu kimdirsə bizim başımızı oynasır. Ha, bu icra başçısı da dayanmır yerində qardaş. Bizi bütün pis işlərinə əməl eləyir bu. O lotu şəmi də sizə yaxşı eləyir. Əslində bu lotu şəmi çox yaxşı bir hərəkət eləyir. Mən onu arxasında dəstək durmalıyam. Bu icra başını çöksürmək lazımdır. Həqiqətən də yəni bütün pis işlər hamısı bunun başının altından çıxır. Gedə görə vəziyyət necədir? Mən bir vəzifəli şəxs olaraq necə cəmaata deyim ki, sənin maşınını icra başçısı qaçırdı. İndi mən necə araşdıracağam? Bu söhbəti mən bildirəm axı. Necə araşdırıb bu məsələni həll eləyəcəm? Bu adam da məndən vəzifəcə böyükdür. İnanıram ki, bu lotu şəmi işin axırına qədər dayanacaq. Mən ona dəstək duracağam, bu işin axırını həll eləsin, qutarsın bu söhbət. Mən şey bunun əlinin altında işləmək istəmirəm. Amma qaqa, qaldıq yenə 5 panasız, maşınsız, üzümünüm. Qış paltarım da yoxdur, çox gözəl. Nağarım ala, sığınım burada yatım da la. Üzümünüm, acından da ölürəm ala. Nə divizyon eləyəcəyəm ala, çölə bayda da çıxa bilmirəm. Bütün polislər məni axtarır. Ala, işə düşdüyün üzümünüm ala, ala. İşi düzgün görməyə vəzinə, ala. Bütün əlimi üzümə bulaşdırdım ala. Mən bir dənə işi düzgün yerinə yetirə bilsəm, bomba kimi olacaq ala. Ancaq eləyə bilmirəm, yəni o hərəkəti mən eləyə bilmirəm. Qaqaşım, nə tər eləyəcəm ala mən? Maşın da yoxdur, yala. Maşınsız mən nə tər hərəkət eləyim? İndi ponşeyi apardılar, cırdılar anadır. Nə bilim ala ponşeyi hara apardılar. Ponşeyi tapa bilsəm, əla olar ala. Ponşeyi tapsam, özüm eləyim. Aparım verərəm yiyəsinə, söhbəti bağlayanıq. Bəlkə ala yiyəsinə özü normal mən bilən iş adamıdır. Bizə divizyon olardı ona ən azından. Ona yox, mən bu işi axıra qədər görəcəm, narahat olmayın. Bu işi mən özüm həll eləyəcəm dostlar. Bu iş mənim konkret birbaşa divizyonum altında həll olunacaq. Amma inşallah ki həmsə getmərik deyən. Camaat pis-pis işlərini görür, amma bütün işləri mənim başımın üstünə yıxmaq istəyirlər. Amma elə olmayacaq qaqaş, elə olmayacaq. Mən sizin bütün pis işlərinizi açacağam qaqaş. Siz kimsiz ala bizim bu baş şəhərində öz başına hərəkət edirsiniz, ona vəzifədən istifadə edirsiniz. Vəzifədən sui-istifadə etmək cinayətdir ala qaqaşım. Ekskavatoru qaçırdım görəsən ala, mən də özümünüm. Bütün maşınları qaçırdıram ala. Göy mən düzgün hərəkət edirəm ki, anlağarım ala, bunların başını oynatmaq istəyirəmsə, məcburam ki nəsə eləyəm də ala. Əvvəllər vəsiqəm vardı ala, boy maşına yaxınlaşırdım, deyirdim düşürlər aşağı. Həmin vəsiqə də yoxdur ala, hansısa cibimdə qalıb. Onu tapa bilsəm bomba olar özümünüm. Hələlik ondan istifadə edirəm də, nə bilim ala. Başa çata bilmədim özümünüm. Tamam rəis, gəlirəm. Yoldayam. Araşdırma aparılsın. Bu maşından kim qaçıbsa, kim düşübsə dərhal tapın. Mobese kameralarına baxın. Üz cizgiləri, nə bilim robot şəkilləri falan, hər bir şeyi çəkin də yəni. O adam tapılmalıdır. Əslində bir dənə şübhəli var, lotu şəmidir. O lotu şəmi çıxsa onu tapmaq asan da olacaq. Amma bu lotu şəmi hara çıxıb, hara yoxa çıxıb bilinmir yəni. Konkret gizlənir bizdən. Amma biz bir polis heyəti olaraq o lotu şəmi tapmaq bizim üçün heç nədir. İndi hal-hazırda rəis bizə tapşırıq verib ki, onu tapın gətirin. 2 gün ərzində lotu şəmi tapılmalıdır. Qardaş, hər tərəfi axtarın, bütün şəxsiyyət səfərbər olsun konkret. Qonşu, nə hadisədir belə, maşının oğranıb eşitdim. Nə məsələdir? Hə, yenə bilim valla, başıma oyna gəlib. Baxıram, kameralar dayanıb, maşın burada qoymuşam, açar da gizlətmişam, açar evdədir. Necə götürüblər maşını, heç bir xəbərim yoxdur. Bura bir dənə təmizləyici qrup gətirdim, maşını təmizlədilər, dedilər parlovka zad eləyəcək. Sonra evi təmizləyəcəkdilər. Nə tər oldusa maşını fırlatdılar, getdilər. Sən buralarda olmusan da, eşitməmisən maşını götürən vaxtı. Əslində belə sənə deyim ki, gördüm onları təmizləyici qrup. Bir də bura bir dənə tələbə gəlmişdi, acından ölürdüm, məndən yemək falan istəyirdi. Bilmədim indi tema nədir. Heç bir şey, sən onda burada gözlə, polislər gəlir. Bir dənə izahat yazaq, harada qaldılar bunlar? Gəl qaqam, gəl arxamca, tez ol, izahat götürək bir dənə bunlardan. Məsələ nədirsə aydınlaşdıraq. Deyəsən gəlirlər, səsləri gəlir. Gəlin, gəlin yanıma, gəlin yanıma. Bu maşın çox bahalı, dəyərli maşındır, qardaş. Bunu kim oğurlaya bilər? Rəis, mən burada saxlayıram. Mobesə kameralarına falan baxacağam, açdıracağam indi kameranı. Tamam, sən o şey həll elə, mən də bunlarla bir dənə danışım, izahat götürüm. Ola qaqan, o bunları gördüyüm yol polisi gedirdi. Yəqin ki izahat almağa gediblər qaqaşım. Bir tərəf gedən çıxaq da ola, qaça-qaça getsən çatan mərik. Bir dənə maşından zaddan bir şey fırladaq. Yox ola, nətər gedim ola, mən onların bir dənə söhbətini eşidim qaqaşım. Bir dənə bir şəkildə onların yanına gedib çatmalıyam. Ola qaqa, burada bir dənə bir şey gördüm ola, bilmirəm bu tualetdir nədir. Maşına da oxşuyur ola, motosikletə oxşuyur üzmürüm. Qəribə bir şeydir ola, birinci dəfədir görürəm. Ola sönür, təkərləri də var ola, 100% gedib çatdırar ola məni bura. Gözü görüm qapısı zad açılır bunun. Qaqaşım, ola sönür qapı
qapısı açılır ala. Otur içində. Ola bu nədir ala sən can ala bu nədir ala? Pox maşını deyə məlli başdı. Pox maşını. Bağlan. Qaqa gözü görüm xot deyə bilərəm bunu. Ola xotlandı, xotlandı. Özümün xotlandı. Gəşəyəsən. Bu nədir ala beləncinə? Belə maşın olar ala. Ola gözü aşırdanam bir dəqiqə. Üç təkərdi ala, üç təkər. Qaqa duran ala. Ola bu nədir ola? Nə var ola bu özümünüm? Canavardı ki ala bu bildiyin. Qaqaşım cəld ol izahat alırlar ala. Ola bildiyin tualetdir ala. Bu nəsə aparır. Ala 100% bu daşımaq üçün nəzərdə tutulub ala. Cəmaatın tualetini təşkil edir. Qaqaşım ola aşacaq bir dəqiqə aşacaq sən öl. Bununla qəşəng 2 təkər gedər ala. 3 təkərdir ala bu 2 təkər nədir ala? Üzmürəm. Qabağını qaldıra bilərəm görəsən bunu. Ola yavaş qaqaş yavaş. Hoppa ehtiyatlı ol ehtiyatlı ol. Bas görüm ala polunu qazı. Qəş bir dənə sağ son, bir dənə sağ son. Qaqa bir dənə sağ, bir dənə riski son. Hoppa qalxdı ala təkər üzmürəm. Yavaş getdi girdi badımcanlığa. Ala tualet can düşdü yenə. Pulsuz tualet. Kimin tualeti gəlirsən konkret pul qazana bilərəm ala mən bununla. Ala özüm elə bəlkə də saxlayım ala tualetdən pul qazanım. 20 qəpik 30 qəpik giriş nə bilmə ala pulsuz. Hələlik bir dənə reklam eləyim. Qaqa tez ol. Söhbətin axırını öyrənmək lazımdır ala. Babat şeyə oxşuyur ala bu özüm elə. Babat şeyə oxşuyur. Yavaş ehtiyatlı dön. Bir damcı riqlovka versən aşır ala bu. Hoppa. Geçen canı var. Yavaşca burada saxlayaq yolun qırağında. Ola düz bulanın qabağına çıxdım ya ala özüm elə. Gözə bir dəqiqə şübhə çəkəcəm burada. Hop görməsinlər məni. Qaqaşım görməsinlər. Sür qaqa, sür qabaqda saxlanla, bir yerdə saxla. Dayandır burada. Pulsuz tualet var, pulsuz tualet. Bu kimdir belə? Dönür qayıdır. Təşkil arxaya yol bağlıdır. Şşt, reis, kimsə burada dayandı? Yox, çıxır gedir. Nəysə, başım bıraq. Sürdü getdi. Ola qaqaşım, ola yaxşı qurtardıq özümünüm, yaxşı qurtardıq sənin. Gözcə arxa tərəfdən fırlanım. Bir şəkildə mən bunları dinləməliyəm ala. Ola mən qaqaş, konkret əvvəllər güclü bir polis heyəti olmuşam ala. Bütün söhbətləri həll eləmişəm. O, tunlandım bu evin hasarının üstünə qaqaşım. Damcı yox ala biz köhnə damcılardanıq qaqaşım. Hoppa yavaş. Görəsən bu evin üstünə tullana bilərəm. Cana var. Hop yavaşca. Gəldik bura. Bir dənə reska atlandıq. Hoppa. Çıxdıq bu evin üstünə. Damına qaqaş, damına. Söhbəti mən özüm başa düşməliyəm. Görəsən bu söhbət hara gedir? Nə söhbətidir? Ola konkret yerindəyəm ha, yerindəyəm qaqaşım. Hoppa, dur burada. Reis xoş gəlmisiniz. Deməli bir problem var. Düşün də maşından aşağı. Xoş gördük. Nə problemi elə? Maşınınızı kim qaçırdı? Məlumat verin mənə, məlumat toplayım, araşdırma aparacağam. Cinayət işi başlatacağam, sizin maşını oğurlayan kimdirsə onu dərhal tapmaq lazımdır. Deməli rəis, bizim bu evə təmizləyici qrup daxil olub, evi təmizləmək lazım idi, axşam qonaqlığı olmalı idi. Maşınımı da çıxartmışdım ki, qarajdan aparım, yuzdurum, təmizlətdirim. Bu təmizləyici qrup da mənə dedi ki, maşını saxlayın burada, maşının hər bir tərəfini təmizləyəcəyik və parlovka eləyəcəyik. Nəysə, maşını açanı gizlətdim, qoydum içəridə. Kameralar falan sönülü olub, necə maşını fırladıblarsa heç bir xəbərim yoxdur. Bir də ki bizim qonşu burada bir dənə tələbə görüb, ondan yemək istəyib. Üzü bu tərəflərə gəlib həmin vaxtlarda. Deməli onun mobesə kameralarına da düşməyib. Həmin mobesə kameralar eyni vaxtda ikimizdə də eyni vaxtda sönülü olub. Bütün burdakı ərazidə kameraların hamısı sönülü olub. Nə məsələdir bilmirik. Necə eləyiblər, nə tər eləyiblər. Bu işi bilən adamlar çox güclü adamlar oxşuyur. Biz də zəif adamlar deyilik, çox şükür. Bu məsələni özümdə həll eləyəcəm, amma sizdən də kömək istədim ki, ən azından qanun olsun da yəni. Nə məsələdir? Tələbə nəyə oxşuyurdu? Təxmini bir bizə məlumat verə bilərsən. Arıqcılı uşaq idi. Saçı da biraz yüngül var idi çox. Danışığı da biraz mıyıltılı çıxırdı. 100% bax həmin adamdı səndən yemək istəyən. Düzdür? Hə qardaş, sən deyən kimidir. Biraz mıyıldıya danışırdı. Gəldi məndən yemək istədi. Dedi azından önləm tələbəyəm. Buralara gəlirdi. Amma nə məsələdir? Nəyə görə gəlmişdi bura? İndi birinci dəfədir gördüm mən həmin adamı. Yəni tuta bilməmişəm hələ ki. Məndən yemək istədi. Ondan sonra mən daxil oldum içəriyə. Qalandan xəbərim yoxdur. Bizim kameralarında heç birinə düşməyib. Ağlamayın adam. Hallandı yalan ortalıqda ala, mənim adımı tutdular ala. Ala bunlar da nə olsa ala məndən bilirlər, özüm elim, nə olsa məndən bilirlər. Ala hər şeyi mən qaçırmayacam ki ala, öz adamlarınızı da ala başınızı oynatır, özüm elim. Neyse ala tutdum temanı sənə, mən burada görünsəm konkret mənə tutub basacaqlarını yenə içəri. Salamatı qaçım gedim ala, tez ol. Mən onu bilmək istəyirdim ki bu işi kimi başında partlayacaq, bu iş elə mənim başımda partlayacaq qaqaşım. Yəni bu işi mənim üstümə atacaqlar 100%.